haracıdır sabahımın. Uzun iller düşünmüşem, milletlerin cergesinde bir de varım. Yurdumuza gasp edenin gözlerini oyalarız. Biz o kadar necibik, bir balaca işareden söz alırız. Hasla zoru ayır dediğim ölf yerine koyanlar. Milletimin haleyini ben düşündüm zaman zaman. Çeşitli zaman çeçenmedi gördüm esrin sınavını. Zaman yaman harın imiş. Deve esrin şadarası narından da narın imiş. Çeçenmedik otaya biz. Şadarada kaldı bütün kesirimiz. Əslim böyük sınağına demə hazır deyilmiş. Yoxşu düz yol bilmiş. İndi onu yaradandan soruşuram. Deçilik mi? Məzlumuq ya zalimik bi? Vaxtla tələb arasında bəlkə bir gün dolaşmışıq. Vaxtın hansı döngəsində biz şaşmışıq. Daş üstündə göyərməyən bir soluq biz. Özümüzə zalim ikən başkasına məzluq biz. Əldən gedən torpaq üçün ürəyimiz çilik-çilik. Zalim bizdən torpaq alıq, biz zalimdən sür istərik. Özümüzə dal çevirib, özcəsinə qardaş deyik. Biz yalanı körüklüyüb, həqiqətə çıxdaş deyik. Özcəsini yamsılayıb elə bildik, biz də dönüb ərən olduk. Səptiyimiz toxumların meyvəsini Qarabağda dərən oldu. Biz köhlərin xəstəsiydik. Mərəzimiz bəlli idi sabirlərə, cəlillərə. Yaramızdan qan aç. Qarabağda bizdən. Vədəmizi ağlımıza dəyişməyi şərəf sandız. Özgəsinin qabağında toyuq olub, evinizdə xoruzlandıq. Qonşumuzun açlığını bilib rahat yatırız. Ləyaqəti, dəyanəti vəzifəyə çatırıqsa, dostumuzdan danış yazıb arzumuza çatırıqsa, demək bizdən üz döndərib Allahımız. Hara gedir sabah? Dəryamızı bəyənməyib özgəsinin hovuzunda üzürüksə, yad dilində dil dil ötüb doğma ana dilimizə əgər dodaq büzürüksə, inamımız, imanımız ya heç yoxsa, ya çürüksə, demək bizdən üz döndərib Allahımız. Hara gedir sabah? Vicdan adlı bir mələkdən üz döndərib, iblisliklə barındıqsa, ləyaqəti tapdalayıb, özümüzdən yuxarıya yarındıqsa, dinimizi pula çatıb, özcə dinə çıxındıqsa, ruhanımız dəllal isə, tacir isə, anasının əmcəyini kətən ilə əlbir isə, rüşvət hacı rütbəsini qazanmağa tədbir isə, demək yoxmuş Allahımız. Olmayacaq sabah. Bir ölkədə satan varsa, öz halalca torpağını. Biz özümüz söndürdüksə, dədəmizin yandırdığı çırağını, ayır görüb əməllərin qarasından sən ağını, bu nəsildən o nəsilə tel qırıqsa, tayfamızı, millətimiz, evimizi, vətənimiz tanırıqsa, vətən millət namusunu tanırıqsa, demək bizdən düz döndərib Allahımız. Hara gedir sabah? Ömür boyu haram deyib, başqasının halalına çuluruqsa, bir tikiyə möhtac olan əlaqsızdan əgər rüşvət umuruqsa, gözümüzlə gördüyümüz dəhşətlərə gözümüzü yumuruqsa, özümüzdən ağır gələb günahımı, özümüzü yandıracaq öz ahımı, demək bizdən düz döndərib Allahımı, hara gedir sabahımız?